Haram əməlin insana çox təsiri var. Görmüşəm qiyamətin əlamətindən biri var. Qiyamətin əlamətindən biri var görmüşəm. Haram əməlin insana çox təsiri var görmüşəm. Haram əməlin insana çox imana çox təsiri var görmüşəm. Qiyamətin əlamətindən biri var görmüşəm. Qiyamətin əlamətindən biri var görmüşəm. Yaxşı sənə çar qoydu ki tapılma bez vaxtları. Hey hala sen değil gel etsin güzel güzel. Hey hala sen değil gel işe güzel güzel. Burada yakınlarda teker temir var. Burada yakınlarda teker temir var. Görmüşem. Hem gör neler yazılıp dostum hayat kitabında. Şairin eseri yazıp dur rahat kitabında. Canlı canlı görmesen de edebiyat kitabında. Ölçemizin nizamisi sabiri var. Kişi bunları gedin nəzir salmağa takmır olay. Adamlar ki bunları cıdan kalmağa takmır olay. Zaman budur kasıbı gümüş almağa takmır olay. Varlanır içinde kızıl kəmir. Kendiri var görmüşəm. Varlanır içinde kızıl kəmir var görmüşəm. Məmələ meydan sözlər tüm sayılırdım qənim. Məmələ meyxana meydanında tapılmır tənim. Hər nə olursa olsun axırda ol deyməni. Bu dağdaki qarğaların pendiri var. Sağ ol dey. Əlamətin əlamətindən biri var görmüşəm. Adam əlin imana çox təsiri var görmüşəm. Adam əlin insana çox təsiri var görmüşəm. Əlamətin əlamətindən biri var görmüşəm. Bir də söz deyicəm sənə, sən bunu saxla yaxda. Bir də söz deyicəm sənə, sən bunu saxla yaxda. Əsil igid odur ki saxlasın əlini yaxda. Nizami sab hayat. Yüz netti nizami sabi al şey Kəbleyi daşıb onların naziri var görmüşəm. Qiyamətin əlamətindən biri var görmüşəm. Qiyamətin əlamətindən biri var görmüşəm. Əgər yanımı yuvasını edib kömürlə qaynadırsan. Sən həyatın lezzetini haram yolda dadırsan. Başımızın döşünü dəstə aldadır seni. Bayağı menüyə baxdım orada fil var görmüşəm. Bayağı menüyə baxdım orada fil var görmüşəm. Meyxanadır girişmişim burda buçur sınağa. Sən mənim də çalış günən saxlayasan əlaqə. Yaxanım çıxı onu çəkmək. Olmuşam onlardan əlavə. Azərbaycanın neçə sağ şair var. Azərbaycanın neçə sağ şair var. Qurandan nəzər salmışım bu Qurana. Biz əlinin Biri var görmüşəm. Sağ ol çamdan.
Kıyametin alametinden biri var görmüşem. Bir köşeye yol olup uyuyakalmışsan kapma karşına. Her dünya aşkına, her kısamla güzel teres gel kiminse karşına. Bakma giden özne, bir çekip dağın bağrına. On defa on defa özünden biri var görmüşem. On defa on defa bu varlığa bir olsun aldım ben. Misafiri var görmüşem. Sağ ol Yaşar. Ağrıları hissen gel şair özü tanında. Aklım oldu bu meyhane meydanında kanında. Bu tarlanı güç, her tarlanı beni görmüşem. El eşberin yanında, Namik'in yanında ne tür şemşiri var. Görmüşem. Namik'in yanında ne tür şemşiri var. Atam bulup suçan kralı yaptı. Kıyametin var. Dostlar için yaşayır ama yaşamıyoruz. Gel oğullar ölüp gelip takırdı bizi. Anam o
yaptı ölmüş biri var. Haydi lan. Çatmadı uçun geldi burada tıptaş mene. Her neye kim kuru demişsen oydu olar yaş mene. Her neye kim kuru demişsen geldi olar yaş mene. Fatme'yi de çok olmuşam tanışma kardeş mene. Fatme'nin şemsi var mahir var. Fatme'nin şemsi var mahir var görmüşem. Rahmetin elametinden biri var görmüşem. Bunlara da bilirler ki yatmışık ay kardeşim. Batmışık ay kardeşim, diyem zamanın neyim tatmışık ay kardeşim. Zamanın gör ne yer ne satmışık ay kardeşim. Merkezi aptekte şehvet iksiri var görmüşem. Kardeşi Kamil'in adında biri var görmüşem. Kardeşinin Kamil adında biri var görmüşem. Kıyametin elametinden biri var görmüşem. Kıyametin elametinden biri var görmüşem. Meştağanın bağları olmuştu diller ezberi. Kim o hakim enziri, nuş eliyer olmaya deyder seri. Meyhananın dembiliyem senete gelenden beri. Ben ne kadar bunların komandiri var görmüşem. Ben ne kadar bunların komandiri var görmüşem. Olan dostluğumun sevabı, möhkem olan dostluğumun temeli vefadan gelir. Yağış yağır damlasının nuru semadan gelir. Nazım olup yoksa Kur'an sirri Kudadan gelir. Bir ayenin bir nesedir tefsiri var görmüşem. Bir ayenin bir nesedir tefsiri var görmüşem. Kıyametin elameti.